Dostlar, salamlayıram hamınızı. Bugün mənim haqqımda danışacağım mövzu uzun bir müddətdir əslində üzərində çalışdığım, hətta bu mövzuda son kitabımı ona həsr elədim, kitab yazdığım bir mövzudur. Çünki həm gənclərlə bərabər işləyirəm, həm də 16 ildir şirkətlərlə, bizneslərlə işlədiyim üçün. Onlarda gördüyüm boşluqları, onların daha uğurlu olabilməsi üçün hansı fürsətləri necə görməlidirlər, qiymətləndirməlidirlər. Bu ilə bağlı bir kiçik çıxış hazırladım, bunları danışacağım sizə. Əslində, mövzunun adı biraz daha genişdir. Şəxsi və iş həyatımızda fürsətlərin idarə olunmasıdır mövzumuz. Yəni, fərd olaraq, şirkət olaraq, cəmiyyət olaraq biz fürsətləri necə qiymətləndirə bilərik və daha yaxşı nəticələrə necə çata bilərik? Mövzu budur, dostlar. Başlayaq hardan sizcə? Bu şəkildə iki tenisçi biz görürük. Baxın, solda bir masa tenisi üzrə dünya çempionu, ingilis əsilli Matthew Seyit var və sağ tərəfdə alman əsilli başqa bir tenis növü, kort tenis növündən olan Michael Stick var. Deməli, bu iki idmançını İngiltərədə, Londonda bir sosial layihəyə cəlb eləyirlər. Bunlar tenis oynamalıdırlar. Amma tenisin hansı növünə? Çünki hərəsi fərqli bir növüdür. Belə bir informasiya verim mən sizə. Masa üstü tenisdə rəqibin zərbələrini qarşılaya bilməyiniz üçün bir saniyənin 8-də bir qədər vaxtınız var. O biri tenisdə 4-də bir qədər, yəni masa tenisindəkinin sürəti digərinin 2 qatıdır çevikliyi. Və ona görə də bu soldakı yoldaş razı olur oyuna. Amma oyun digər oyundur, masa tenisi deyil, dostlar. Sizin təxmininizcə nəticə nə olar? Var mı fikiriz? Kim udar bu oyunu? Sürəti çox olan udar, deyirsən. Sürəti az olan. Matthew udar yoxsa uduzar sizcə? Uduzar. Dostlar, Matthew təkcə uduzmur, biabır olur bu oyunda. Niyə? Çünki oyunun heç birisinə bir topu belə qarşılaya bilmir və axırda oyun bitir. Müsahibə alırlar Matthew-dan. Matthew deyir ki, məni qınamayın, mən ümumiyyətlə topları görməmişəm. Yəni, ümumiyyətlə görməyib topu. Yəni, reaksiya belə vermək bir kənara görməyib topardan gəlir. Sonra utandığından özünün davranışlarını analiz elətdirmək qərarına gəlir ki, mən niyə bu günə düşdüm görəsən? Axı, mən dünya çempionu idim, mənim keçmişim var idi, kariyerim var idi. Və Liverpoolda bir davranış analizlərini eləyən mərkəzə müraciət eləyir universitetdə. Və bu dəfə vəziyyət biraz fərqli olur. Həmən universitetdə bir davranış psixologu gəlir kənardan seyr eləyir, bir də kamera ilə çəkirlər ki, özünə göstərsinlər nə vəziyyətdə, nə gündə olduğunu daha sonra. Bu dəfə amma canlı bir idmançı olmur qarşıda, tenisçi olmur. Bu dəfə belə bir ekran olur böyük və yenə raketkanı alır buradan. Oradan toplar gəlir, bu da onu qarşılayır kimi reaksiya verir qarşıdan durub. Bu dəfə nəticə nə olur dostlar sizcə? Matthew yenə eyni vəziyyətdə olur, yenə heç birisini qarşılaya bilmir. Amma dostlar, oyun davam edərkən axırda psixoloq dayana bilmir, dözə bilmir, saxlayır onu yarımçıq. Deyir, gözləyin bir dəqiqə, dayanın bir dəqiqə. Deyir ki, qardaş, sən diqqət edirsən mi, deyir, necə qarşılıq versən gələn toplara? Deyir, yox. Deyir, mən bayaqdan baxıram, sən rəqibin əl hərəkətlərinə və əlinə baxırsan. Çünki sənin keçmişin odur. Sən həmişə o şəkildə oynamsan, masa üstü tenisdə rəqibin əlinə baxarsan və əl hərəkətlərinə. Amma bu tenisdə deyir, rəqibin hara vuracağını və necə vuracağını ayaqları müəyyən eləyir, ayaqların duruşu müəyyən eləyir. Sən deyir, bayaqdan səhv yerə baxırdın. Və dostlar, bir çoxumuz keçmişimizə görə qərar verəndə, mən bunu ən çox şirkətlərlə bu əziyyəti mən çəkirəm konsultasiya eləyəndə onlara sistem quranda, sahibkarlar keçmişini buraxmırlar qəti şəkildə, asılı qalırlar onunla, dəyişmək istəmirlər, belə deyim. Və burada tövsiyə o olur, əgər udmaq istəyirsənsə, baxışını dəyişməlisən, çünki bura masa tenisi deyil, deyir. Yəni, dostlar, bizim ilk işimiz nədir? Baxışımızı dəyişmək. Budur, dostlar, ilk işimiz. Baxışımızı dəyişək mi biraz? Dəyişək. Bu şəkildə gördüyünüz sol tərəfdəki yoldaş məşhur bir illüzyonistdir. Və eyni mənim kimi səhnədə dayanır, qabağında da 10 minlərlə adam. Burada da bizim dünya gözü ilə görə biləcəyimiz 4 ayaqlı ən böyük heyvan olan fil dayanır, bir dənə böyük bir fil. Adam səhnədə minlərlə adamın gözünün qabağında bu fili yox eləyir. Bildiyiniz fili yox eləyir, yəni qarışqan deyil, baxın, fil. Və bu fili nə tərə yox elədiyinə baxaq, dostlar. Bu gördüyümüz şəkildə bir şəkil var və böyründə də bir fil var. Əgər, düzdür, bu şəkili mən hal-hazırda yazdığım kitabda istifadə elədim və Richard Wiseman'ın kitabından götürmüşdüm. Tətbiq eləyib, özüm də şok yaşadığım bir şəkildir. Bunu print eləyib, gətirib bir 20-30 cm gözünüzün qabağında saxlasanız,
Sol gözünüzü bağlayıb, sağla bu adama baxsanız təkcə, 10 saniyə sonra fil yoxa çıxacaq. Və filin olduğu yer ağappaq olacaq. Nə qədər yoxlayırsınız, yoxlayın, eyni şey təkrar olacaq. Amma adamdan bir balaca baxışınızı dəyişin, fil oradadır. Bunu dəfələrlə elədim və ondan sonra kitaba da onu əlavə elədim ki, həqiqətən də bu baş verir. Bəs bu niyə baş vermirsiniz mi? Səbəb nədir yəni bunun baş verməsində? Çünki dostlar, insanların kör nöqtələri var hər iki gözündə. Əgər biz at baxışı kimi, mənim bildiyim doğrudur, mən ən yaxşısını bilirəm, bu sahibkarların ən çox fikirlərdir, bir də universitet müəllimlərdir. Mən universitet müəllimi də olduğum üçün həmçinin, bizdə də var biraz. Biz özümüzü həmişə haqlı bilirik, ən doğrusunu biz bilirik və s. Bu nöqtəyi nəzərdən baxırıq. Dostlar, əgər biz bir nöqtəyə baxarıqsa, böyürdə fil belə olsa, qaçırarıq. Ki, fili qaçırırıq bu şəkildə. Fili qaçırmamaq üçün nə etməliyik, dostlar? Mən sizə bu ilə bağlı bir fikir bildirim. Adını çəkə bilməyəcəm, reklam olur deyə. Dünya səviyyəsində böyük bir marka. Rəng seçim eləmək istəyir məhsullarına. Və 6 yaşında bir uşaq gəlir, şortikdə. Gəlir, deyir ki, day, bunun rəngini qırmızı eləyin. Bunu mən xarici ölkələrin birində olanda, o şirkətin sahibi danışıb. Daha doğrusu, üçüncü sahibi, yəni onun dədəsi, babası sahib olub və əl dəyişdirib daha sonra. 6 yaşında bir uşaq gəlir, rəngini deyir ki, belə olsun. Sahibkar ərinmir və o uşağın seçdiyi rəngi psixoloji olaraq analiz elətdirir ki, insanların gözündə bu necə canlanır, hansı mesajları verir və s. Və sonra nə olur, bilirsinizmi? O uşağın seçdiyi rəngi tətbiq eləyirlər və marka uçur göyünüzünə və dünyanın ən məşhur markalarına çevrilir. O uşağın ideyasına görə, uşaq ölənə qədər, ömrünün sonuna qədər satılan hər bir məhsuldan əqli mülkiyyət haqlarının qarşılığı olaraq 1,35% o uşağa pul ödənilir 6 yaşında. Yəni, orada sahibkar deyə bilərdi ki, mən haqlıyam, mənim bildiyim doğrudur, mənim bu boyda keçmişim var, mən bu şirkəti qurmuş bir adamam. Amma baxın, heç əlaqəsi olmayan bir uşaqdan fikir öyrənir və onu tətbiq eləyir və dünya markasına çevrilir. Yəni, bugün etibarilə dostlar, bizə deyilən, öyrədilən, kənardan fikir olaraq bildirən bir çox şeyə təəssüf ki, qapalıyıq. Çünki niyə öz doğrularımız var, öz baxışımız var. Dostlar, bu kör nöqtələr insanda olduğu kimi şirkətlərdə də var, cəmiyyətlərdə də var, toplumlarda da var. Amma mən ən çox gördüyüm insanlardan daha çox şirkətlərdədir bu. Başqa bir şey qəbul eləməmək. Bu ilə bağlı mən sizə bir şey deyim. Böyük ehtimal bu videonu görmüşsünüz. Harvard'da bir psixoloqun elədiyi videodur bu. Daniel Simon adında bir psixoloq. Görüntünün psixologiyasıdır bunun adı və internetdə var bu video. Adam Harvard'da bir sınaq eləyir. Deməli, orada ekranda gördüyünüz kimi 6 nəfər tələbəni çağırır. Onların 3 nəfərini ağır rəngdə bir futbolqa, digər üçünə isə qara rəngdə futbolqa geyindirirlər. Hərəsinin əlində də bir top var hər komandada. Və izləyicilərdən bir tələb var. Sadəcə bir sual soruşulacaq. Əllərində qələm, kağız gözləyirlər. Bir neçə saniyəlik oyundur, 30 və ya 40 saniyə və ya 1 dəqiqəlik. Təkcə bir sual soruşulacaq. Bu komandalar bir-birinə neçə ötürmə elədi? Buna dəqiq baxın deyirlər. Dəqiq sayın. Və oyun başlayır. Bir-birinə ötürmə eləyirlər. Oyunun tam ortasında qorilla paltar geyinmiş bir adam peyda olur. Gəlir onların ortasından keçir o yan, bu yan, tam bunların qarşısında kameraya sinəsini beləsəm yumruqlayır və sonra çıxır gedir. Oyun da davam edir. Bir neçə saniyə sonra oyun bitir. Və oyun bitəndən sonra psixoloq qeydiyyat aparanlardan soruşur. Ağlar nə qədər ötürmələdi, qaralar nə qədər ötürmələdi? Deyirlər ki, birisi 15, o birisi 26 və ya nəsə. İkinci bir sual gəlir. Səhnədə qeyri-adi nəsə görməmişsiniz deyə. Nə deyirlər sizcə? Baxın, Harvard'da deyən, ünəkdə deyil. Buna görə rahat deyin. Dostlar, 83% qorillanı görmür oradakilərin. 83%, 1-2 deyil, baxın. Harvard kimi bir yerdə. Və dostlar, bu, mən də özüm açıq onların kimi elə bir vəziyyətdə görmüşəm bir neçədə. Və hətta ən son yadıma düşən bunu deyim mən sizə. Bir dəfə əlimdə telefonla, otaqda, evdə, 15 dəqiqə evi 3 quruq vurub telefon axtarmışam bu yaxınlarda. 15 dəqiqə. Və axırda görürəm ki, var deymiş əlimdə. Yəni, bir adam əlindəki telefonu hiss eləməz mi? Telefon axtarmışam əlimdə telefonla bildiyiniz. Bu, ona görə ki, dostlar, bizim fikrimiz, baxış tərzimiz orada olmur. Ona görə, yəni tam olaraq baxa bilmədiyimiz üçün, dostlar, gözümüzün qabağımızda olan, əlimizin, ovcumuzun içində olanı bəzən görmürük. Təəssüf ki, dostlar. Belə bir maniyyənin rastlaşırıq. Bu yoldaşı tanıyırsınız mı? Bu yoldaş riyaziyyat professorudur. Kopenhagen Universitetində Søren Eliers adında. Legoland-a gəlir.
Və orada 6 ədəd Lego parçası. 6 ədəd. Bununla neçə fərqli konfiqurasiya eləmək olar? Bu ilə bağlı bir statistik məlumata rast gəlir. Və rast gəldiyi rəqəm. Nə olsa yaxşıdır? 103 min. Təsəvvür edin. 103 min. 103 milyon, 103 milyon. Və nə edir? Deyir ki, bu dəqiq hesablanıbmı 103 milyon? Sonra deyirlər ki, yox, ən son hesablanan budur. Deyə ola bilər, yəni artıq da ola bilər bu. Sonra bu müəllimlərin də pis cəhəti budur. İşini gücünü buraxıb bir həftə boyunca məşğul olur. Ki, daha fərqli nə ehtimallar var deyə. Dostlar, tapır cavabı. Cavab nə olsa yaxşıdır. 918 milyon ehtimal var imiş. Konfiqurasiya 1 milyarda yaxın. Nə ilə? 6 ədəd Lego ilə. Oyuncaq hissəsi ilə. Bunu mən niyə nümunə gətirdim? Ən çox da bu gənclər və tələbələrlə qarşılaşanda biz onu görürük. Ay müəllim, bizim mühitimiz və ya çevrəmiz və ya müəllimlərimiz, bunlarla bağlı şansımız yoxdur. Biz bir MIT-də deyilik, Harvard-da deyilik. Bizə Dennis Kaplis təchizat zəncir dərsini keçmir. Biz MIT Open Source-dan istifadə eləmirik. Biz Çupradan istifadə edirik. Bizə orada Kaplis yox, burada fədai müəllim dərs keçir və s. Bəhanələr bu şəkildədir. Amma dostlar, bugün etibarilə əlimizdə olanların qıtlığı, azlığı, yetərsizliyi yox. Onlardan xəyal gücünü qatıb, inancımızı qatıb, biraz daha fərqli baxaraq nələr əldə eləyəcəyimizə baxsaq. İnanın, dünya tamamən fərqli görünər. Həqiqətən fərqli görünər. Sadəcə olaraq, biraz nə etməliyik, dostlar? Əgər biz məqsədimiz fürsət idarə eləməkdirsə, baxışımız dəyişməlidir. Görməyimiz dəyişməlidir. Baxmaq görmək də bir şey ifadə eləmir. Baxdıq, gördük və əlimizdə ovucumuzda olana şahid olduq. Onu necə daha faydalı hala gətirməliyik? Ən önəmli məqam son hissədir və çox insan burada itirir. Baxıb görsə belə, çox şirkət də burada itirir, dostlar. O nöqtəyə nəzərdən də bizim ən önəmli işimiz sonda onları qiymətləndirə bilməkdir. Bu çətin bir məsələdir. Çünki, dostlar, bu ciddi bir dirəniş qarşılaşır. Çünki biz, Nizami bəyin burada çıxışında, mən not aldım onun özüm üçün, dəyişmək bəzən məcburiyyətdir. Məcbur eləməliyik özümüz ki, daha yaxşı nəticələr əldə eləyək. Dostlar, mən sizin çox vaxtınızı almıram. Xoş idi burada çıxış eləmək. Mən minnətdaram sizə, uğurlar arzulayıram. İnşallah daha yaxşı fürsətləri qiymətləndirməyə gəlməyə. Sağ olun.